Siz neçe ildir tanışsınız? Salamlayıram, çok sağ olun ki bugünkü günü yalçın vermi bu belli şehir eləmişsiniz. Dostlarımız da, dostun sevinci elbette bizim sevincimiz. Mən Yalçın müəllimin sənətindən danışıldı. Sənətində söz yox. Müəyyən insanlıq nümunələri var. Yalçın müəllim çox qürurlu bir şəxsdir. Bəli. Əyilməz insandır. Nə elde edibsə, hamısını öz gücü ilə. Dövlət qarşısında üzü ağ, alnı açıq. Bu sənəti də xalq ona qiymət verib, onu xalq ruhlandırıb. Yəni ki, bu sənətə qiymət verib xalq. Boş bir şeyə yox. Yalçın müəllimin sənəti var. Mən göz açıb Yalçın müəllimi 60-cı illərin axırından tanımışam. Yəni yadımda da o vaxtlar 65-dən sonra. Bəli. Sonradan İncəsənət Universitetində daha yaxın olmuşuq. Orada Yalçın müəllim bizdə Musiqi Sənəti Fakültəsinin deməli Estrada kafedrasının uzun müddət müdürü olub. Bəli. Yenə də o kafedrada çalışır. Yəni ki, yoldaşlıq eləmişik, birbirimizin evində çörək yemişik, yəni ki, halal çörək yemişik, birbirimiz üçün darıxmışıq. Ona görə Yalçın müəllim, necə deyərlər, bizim ailəmiz tərəfindən sevilən bir insandır. Ailəmizin bir üzü ki, mən onu qəbul edirəm, evə buraxılası adamdır. Bəli. Ev adamıdır. Bəli. Yəni, bunlar deməkdən məqsədim nədir? Yalçın müəllim sənətinə gələndə, burada vokal sənəti, estrada sənəti, Yalçın müəllim bu iki janrı özündə birləşdirib. Həm vokal sənətini yaxşı bilir, həm estrada sənətini, həm də Azərbaycan muğamlarını çox gözəl bilir. Məsələn, estrada oxuyanlar heç muğamı tanımırlar ki, bu mahnı hansı muğam üstündədir, hansı latda yazılır. Yalçın müəllim bizim muğamlarımızı, latlarımızı çox gözəl bilir. Hətta gözəl dinləyir də. Mən bunu neçə dəfə şahid olmuşam. O da nədən mələ gəlir? Yalçın müəllimin gözəl musiqi duyumu var və yaxşı qalma üstündə də belətdir, dünya musiqisində də belətdir, estra musiqisində də belətdir. Yalçın müəllimin əsas sənətində nədir? Onun səsi təkrar olunmaz səsdir. Özünü oxuyur o, heç kəsi yamsılamır. Yalçın müəllim həyatda da özüdür, sənətdə də özüdür.